Rusiyanın 300 min əskərlə yeni hücuma hazırlaşması ə, mövzusu da diqqətimizdən yayımılır. Bu nə dərəcədə doğru ehtimal ola bilər? 300 min həddindən artıq çox qüvvə deyilmi? Ə, əslində ə, Rusiya ən son səfərbərlikdə 300 mindən də çox, yəni əskər, əskər toplamış. Yəni 300 min əskərlə hücum eləyirsə, burada artıq ə, nəticədən söhbət getməlidir. Yəni burada artıq müharibə bitməlidir. Bəlkə də e, ikinci bir səfərbərliyin çağırılması deməkdir. Əgər birinci e səfərbərlikdir. Səfərbərlikdəki o həmin 300 min ehtiyatla hücum edilirsə, onda ikinci bir səfərbərlik siqnalıdır. Bəli, əslində Rusiyanın siyasi hərbi establishment-ında bu barədə söz-söhbət gəzilir ki, artıq yaz aylarında ikinci səfərbərliyin elanı verilə bilər. Bu da iknövbədə Rusiyanın deməli Ukrayna cəbhəsindəki asker çaşmamazlığından irəli gəlir. Wagner də artıq tükənmək üzrədir. Bilirik ki, Prigozhinlə bununla bağlı bəyanatları var ki, bəs Wagnerə silah verilmir və s. və illahır. Yəni bu baxımdan Rusiyanın əlavə hərbi qüvvə ə, deməli cəlb edilməyə ehtimalı var. Amma o ki qaldı 300 min varsa artıq müharibə bitməlidir. Əla müharibənin əvvəlində də belə Rusiyanın 200 mindən 250 minə yaxın, yəni qüvvəsi müharibənin əvvəlindən, yəni iştirak edirdi döyüşlərdə ə, və ə, bununla belə ə, Rusiya heç də ə, deməli cəfədə hər istədiyi məqsədə strateji, taktiki hədəflərə nail ola bilmədi. Məsələn müasir dövrdə bax mərak ki silahlı qüvvənin önəmi qalır amma heç də hərbi deməli zəfərin qazanılmasıda heç nə ən əhəmiyyətli faktor məsələ mm -hmm. silahlı qüvvə deildir. Burada texnikanın ə, rolu, hərbi texnikanın rolu ə, deməli əvəz edilməzdir. Hətta adi bir misal çəkim mm -hmm. ə, Koreya müharibəsində 50-ci il adam Koreya müharibəsini Çin 1 milyonla yaxın ordunu yəni döyüşünü səfər vəd etmişdi, amma bu ona heç də mm -hmm. lazımi neftsənə deməli əldə etməmişdi. Yəni bu ə, do, reallıqdırsa, yəni real ssenaridirsə, bu qərbin buna Nigeriya reaksi verməsi gözlənir. Hər halda Qərb Ukraynanın məğlub olmasını istəmir. Təbii ki, Qərb Ukraynanın məğlub olmasını istəmir, çünki Ukraynanın da məğlub olması Rusiyanın daha da güclənməsi demək olar və bu baxımdan Qərb hər vəziyyətdə çalışır ki, Rusiyaya texniki, maddi cəhətdən yardımlar etsin. Və bu günə kimdə edib? Yəni mən kesin dəfədə bunu bəyan etdim. Milliatlarla dollar, yəni bu günə kim pul yardımı göstərib? Deməli, daha çox texni hərbi texnika kimi salında yardım göstərib Qərb, xüsusilə də AB, Britaniya, deməli ə Ukraynaya. Və bu yardımlar olmasaydı, bu texniki ə, hərbi yardımlar olmasaydı, Ukrayna bəlkə bu gün daha çox itkilərlə, yəni ə, daha çox itkilərlə üzləşmiş olardı və bəlkə də ə, bilmək olmaz, Ukrayna artıq ağ bayraq belə ə, qaldırmış olardı. Baxmayaraq ki, Ukrayna ordusu əzmlə döyüşür, Rusiyaya qarşı müqavimət göstərir, amma bununla belə texnikanın rolu əvəz olunmazdır və Qərbin texniki dəstəyi, mən düşünürəm ki, Ukraynanın ə, hazırda bu günə kimi müharibəni davam etdirə bilməsində ə, və Rusiya da deməli inamlı şəkildə müqavimət göstərə bilməsində həll edici rola malik